Dostlar, qayıdaq indi biz dünənki qaldığımız yerə. Amma söhbət nədən gedir? Bu müsahibəsindən 2021-ci ilin 20 dekabrını verib bunu. Bu adamın apardığı təbliğatın mahiyyəti odur ki, kimlərəsə mesaj ötürür ki, bu aparılan işin bu qaydada aparılması, nə bilim, orduya ziyan vurur, bu generallar belə eləmək olmaz, deyin eləmək olmaz, bunu tezdən qutarmaqla bitirmək lazımdır və bunun bu son verdiyi dünənkisə təqdim elədim, verdiyi mesajı dərhal tutdular və Bəkir Oruzov nəzəsən vətənilər işi yekunlaşdı. Orada iddiamcı prokurorun çıxışında bir ifadə mən dedilər, mən dəhşətə gəldim. Mən dəhşətə gəldim. Buradan da mən bunu nəzərinə çatdırıram Kamran Əliyevin, Qasım Məmmədovun, xüsusilə də Kamran Əliyevin. Çünki o iddiamcı prokuroru ora göndərən, iddiamı müdafiə edən bunlardır. Qasım Məmmədov deyil. Ona cavabdehliyi daşıyan Kərim, nədir bu? Danabaşdır. Danabaş. O baş prokuror deyil, o baş Danabaşdır. Kamran Əliyev. Sənin prokurorun məhkəmədə deyir ki, mən Bəkir Oruzova 12 il, nə bilim, iş istəyirəm və yüngülləşdirici hal kimi onun generallığında nəzərə alın. Dostlar, sizə bir sual edəcəyəm. Bu suallara cavab vermək üçün hüquqşünas olmağa ehtiyac yoxdur. Siz necə fikirləşirsiniz? Vəzifəli adamın törətdiyi cinayət cəmiyyət üçün qorxuludur, yoxsa vəzifəsiz adamın? Kim daha çox ziyan vura bilər? Vəzifəli adam yoxsa vəzifəsiz adam? Lütfən hamı fikrini yazsın burada. Çox xahiş edirəm. Məncə maraqlıdır. Siz nə düşünürsünüz? Siz fikirləşin, mən sizə bir qanunvericilərlə misal da gətirəcəm indi. Sualımı deyə bildim mi? Vəzifəli adam daha çox ziyan vura bilər cinayət edəndə cəmiyyətə, yoxsa vəzifəsiz adam? Vəzifəli adam, hamı yazıq vəzifəli adam. Bunu başa düşməyə qoşa salmaq lazım deyil ki, namuslu kişi olmaq kifayət yetər. Ona görə mən sizinlə fəxr edirəm, ona görə qürur duyuram ki, mən sizin kimi insanlardan bir ailənin üzvüyəm, andusun Allaha. Azərfidim ailəsi bir, nə deyim, Allahın vergisi deyil mənim xalqıma, Allahın lütfüdür mənim xalqıma, var olun, sağ olun. Burada adam olmaq yetər ki, bunu başa düşəsən ki, burada vəzifəli şəxs əlbəttə daha çox ziyan vura bilir, əgər o cinayət edirsə, o daha çox təhlükəlidir. Təhlükəli baxımından da oradan. Sizcə vəzifəli adam daha çox təhlükəlidir, cinayətkar xarakteri nə yeri olsa, yoxsa vəzifəsiz adam. Hansı daha çox təhlükəli cəmiyyət üçün? Lütfən. Xaşım, hamı öz fikrini yazsın. Hamı yazır ki, sözsüz ki, vəzifəli adam. İndi başqa bir sual verəcəm mən sizə. Sizcə cinayət törədən bir adamın vəzifədə olması onun üçün yüngülləşdirici hal kimi nəzərə alınmalıdır, yoxsa ağırlaşdırıcı hal kimi? Sizə fikirləşirsiniz. Xahiş edirəm, hamı öz fikrini yazsın. Hamı yazır ki, ağırlaşdırıcı hal kimi. İndi gəlin bir qanunu da bir baxaq. Bizim qanunumuzun bir dəqiqə 59-60 olmalı sayf edəməsə, bir dəqiqə tapım onu. Bir dəqiqə.
Bunu bilmeniz yaxşı deyil. Bunu bilmeniz yaxşıdır. Ki vəzifədə olmaq ağırlaşdırıcı hal kimi nəzərə alınmalı, yüngülləşdirici hal kimi. Bunu bilsin ya deyə soruşuram sizdən. Prokuror 12 il işləyib Bəkir Orzova. Sonra deyir ki, onun generallığını da onu yüngülləşdirici hal kimi nəzərə almağızı xahiş edirəm. Bir general cinayət törədəndə orduya, xalqa, dövlətə daha çox ziyan vurur, yoxsa maxe. Vətənə xəyanət eləmək fikri düşəndə general daha çox ziyan vurur, yoxsa maxe. Deməli, bizim cinayət məcəlləsində, əzizən vətənlər, diqqətən izləyin, 59-cu maddə belə adlanır, cəzanı yüngülləşdirən hallar. Hansıdır yüngülləşdirən hallar? Baxaq. Bir, hadisələrin təsadüfi axarı zəminində ilk dəfə olaraq böyük ictimai təhlükə törətməyən və ya az ağır cinayətin törədilməsi. Yəni, iki ilə qədər azaddan məhrum etmə nəzərdə tutulan cinayət törədib. İki, cinayətin yetkinlik yaşda çatmayan şəxs tərəfindən törədilməsi. 14-15 yaşı var, 16 yaşı var, 17 yaşı var. Məhkəmə deyir ki, bunu eləyibdir, gəlin bunu nəzərə alaq, uşaqdır, cavandır bu. Üç, cinayətin hamilə qadın tərəfindən törədilməsi. Bütün bunlar, əziz həmvətənlər, cinayət cəza təyin olunanda nəzərə alınır. Bu demək ki, sən hamilə qadınsan, uşaqsansa, sən cinayət törədə bilərsən. Bunlar yüngülləşdirici hallardır sadəcə olaraq. Dörd, cinayət törətmiş şəxsin himayəsində az yaşlı uşağın olması. Bunlar bir başa düşüləndə yəqindir. Beş, cinayətin ağır həyat şəraiti nəticəsində və ya mərhəmətlilik niyyəti ilə törədilməsi. Anası ağır xəstədir, görür ki, dərmana bağlı pul yox ki, oğurluq edir. 6. Cinayətin fiziki və ya psixi məcburiyyət təsiri altında, yaxud maddi xidməti və ya sair cəhətdən asıllıq nəticəsində törədilməsi. Mən dostlar, bir baxın, neçə aydır, neçə ildir bunları qandıra bilmirəm. Bu cinayət törədənləri, işkəncə verənlər, Bəkir Orucov, o səviyyədə adamlar ki, ay yoldaşlar, siz səmimi olun, biz də sizə dəstək verək, kömək eləyək, cəmiyyəsi bağışlayar. Baba, 59.1.6 var ha. Diqqətən, bu, baxın, cinayətin fiziki və ya psixi məcburiyyət təsiri altında vergüldən sonra fikir verin. Yaxud maddi xidməti və ya sair cəhətdən asıllıq nəticəsi törədilməsi. Bəkir Orucovun qohumları nəzərə çatdırıram. Sənə maşevində başqa cinayətkarların həmsinin. Sizə kömək etsə, yalnız bu maddə kömək elə bilər. 59.1.6 bunu yaddasa əzbərləyin. Əgər sən cinayəti, xidməti asıllığın nəticəsində törətmirsənsə, məhkəmə bu nəzərə ala bilər. Bunun üçün sən subut eləməlisən ki, sənə bu cinayəti kim törətdirib? İndiki halda əsən vətənlər, Bəkir Orucov bu cinayəti ona törətdirənin ifşası ilə bağlı istintaqla əməkdaşlıq etmədi, məhkəmə ilə etmədi, əksinə vəkillərinin bu istiqamətdə bütün cəhdlərinin qarşısını aldı. Soruşuram. Bəkir Orucova nəyə görə güzəşt edilməlidir? Adam etiraf edir ki, cinayəti mənzum eləmişəm, mən təşkil eləmişəm. Adam demir ki, mənə bunu məcbur elədilər. Adam bugünə qədər ifadə verməyibdir ki, bunu eləməsəydim, nə olardı? Adam elə başa düşür ki, özü və qohumları. Mənim xəbərim yoxdur, mən iştirak edəməmsən, deməni bitdi, hər şey vəstələm. Yox, özünüzü heyvan yerinə qoymun, adam olun. Sən adam ol. Sənin vəzifən, rəsmi vəzifən səndən tələb eləyir ki, sən onları biləsən, orada baş verən cinayətləri biləsən, ya təşkil edəsən, ya qarşılanasan. Nə eləmirsən, heç göy? Qarşılanmağından bağlı heç bir tədbirin yoxdur, sənin subutun yoxdur. Amma iştirakından bağlı şahid subut ifadələr var orada. Sən cinayətkarsın. Bəkir orada cinayətkar dostlar. Baxın, amma ona söz veriblər ki, sən danışma, mayəsi, xüsusilə də zakirəsən onun nəzmədə Sadıqovu ifşə eləmə,
Axı bula bir yerdə onlayn iştirak edibiz rastda. Bax bu Bəkir Orucov iştirak edib. Adam gizlədir. Bəkir Orucov Zakir müdafiə eləyir. Nəzmədir müdafiə eləyir. Niyə? Zakir ona söz verir qızının vasitəsi ilə ki, bunu dəqiq bilirəm amma mən. Bəkir Orucovun qızına Zakir Həsənov xəbər göndəribdi ki, atıya denən sakit dursun. Mən prezidentə deyəcəm, onu buraxdıracağım. Narahat olmasın. Maaşın adını çəkməsin. Ya demək istəyir ki, mənim adım çəkilməsin. Çünki maaşın adını çəkiləndən sonra maaş gəlib deyəcək ki, mənə kimə verib da. Zakir özünü qorumağa çalışır. Və Zakir dünənlərə hörmətli Ərəslun bəyin dediyi kimi, adi adam deyil. Özünü elə təlxək kimi aparmağına baxmayın. Yadınızda qalsın, diplomatiyada və casusluqda tədbiq olunan ən sınanılmış və nəticə verən metod özünü təxəllə qoymaqdır. Özünü qeyri-ciddi obrazda aparmaqdır. Ki, kənardakilər səndən şübhələnməsinlər. Diplomatiyada və casusluqda bu metod əla işləyir. Adam özünü bu gicdiyə, ya alkoqolikə içir, güya ki, mən alkoqolikəm. Amma ayaq daha izləyir səni. Amma özün qoyub dəli səni izləyir. Bu başdan xarabdın, ağzın suyu axısan da bundan kiç çıxar. Bəkir Orucov dostlar, bu günə qədər Zakir Həsənovu, Nəzmədini və Maisi müdafiə edir. Bu da deməkdir ki, o adam artıq bu maddədən yararlana bilməz. O xidməti asıllığından görə bu cinayəti törətməyib. Özü təşəbbüskar olub, özü şəxsən işkəncəni təşkil edib, vəzifəsinə uyğun olaraq adam öldürüb orada. Özdə yüzlərlə adama işkəncə verilməyin təşkilatçısıdır Bəkir Orucov. Amma və lakin, prokuror bunu 12-li istəyir. Niyə? Başa düşmədim. Onun öldürdüyü adam adam deyil. Nə tərəf olur ki, siz başqa vaxt bir adam öldürəni 20 il verirsiniz. Ömür, öldürməyənə ömürlük verirsiniz Yunus Səfərova. Gəncədə cinayətkar alçaq rüşvət və korrupsiyonərə küllə atdığına görə öldürməyib. Güyə qəsd eləyib. Ömürlük. Burada bir adamı siz müəyyənləşdirmisiniz. Məndə 3 adam var. Bəkirin öldürdüyü 3 adam var. Amma deyək ki, birini öldürübdür. Yüzlərlə də adamı işkəncə verib onları yarımcan eləyib. O 2 ildə zarab olar. Ailələrin dağıdır. Nə yaxşı onun ki verirsiniz? Niyə? Bu nə ədalətdir belə? Bu nə haqdır, bu nə divandır belə? Dostlar, söz veriblər ki, deməli, xəstəliyini nəzərə alaraq 10 il onun şərti verəcək. Belə bir cəza yoxdur, Azərbaycan qanunu verəcək, 10 il şərti. Amma eləyirlər də, 8-i də veriblər artıq. Təcrübədə var Azərbaycan məhkəməsində. Buna söz veriblər. İndi prokuror 12 il istədi, yəqin ki, sentyabrda vəkillərin çıxışından sonra məhkəmədə 10 il verə dedikləri kimi azı buraxarlar, ged ot evində. Sizə bilirsiniz ki, bunu iş bitəcək. Bəkir Orucov, sən və sənə qohumların elə bilirsiniz ki, bununla sən canını qutaracaqsan. Yox, qəti. Qəti, biz bunu imkan vermərik. Ya sən, səni bu cinayəti törətməyə məcbur eləyən adamdan adın bibi deyib ifşə eləyəcəksən, nədən qorxdun? Nəyə görəsəm onların verdiyi əmrlərin qanunsuz və cinayətkar xarakteri olduğunu bilə-bilə onların əmrini icra elədin, bunu deyəcəksən, ya da sən ömürlü həbs olunacaqsan. Ola bilər bir nikah hökumətin əli ilə dəsə eləyəsən, amma sən üçüncü dəfə mütlə bu iş təzələnəcək və sən həbs olunacaqsan. Ona görə buradan bir daha səslənirəm. Bəkir Orucov qohumlarına, bu maddədən sizin bəhrələnməyin bizdə yolu var. Doğruda danışmaq. Allah şahid olmaq, ədalətli şahid olmaq. Əgər sən mənim balamın qanını batırırsansa, sən əgər validə bacının qanını batırırsansa, sən o cavan gəlinlərin başsız qalmasının səbəbkarısansa, mən sənə güzəşt eləsəm mənə lənət olsun. Bu xalqa lənət olsun ki, sənin kimi yaramazlara güzəşt eləsin. Sözdən kəm verməyəcək. Ona görə də ya dediyim kimi, doğru yol tutub bu cinayəti açılmasına kömək eləməlisən, ya da sənin cəzan 12 il yarım yox. Ömürlü olmalıdır Bəkir Orucov.
59.17 dostlar, 59.16 yadda saxlayın. Bildiniz da bunun mənası nədir? Yəni burada bu işkəncə verənlər bundan istifadə edə bilərlər. 59.17 cinayətin zəruri müdafiənin, ictimai təhlükəli əməl törətmiş şəxsin tutulmasının, son zərurətin, əsaslı riskin, əmrin və sərəncamın icra edilməsinin qanunla müəyyən edilmiş şərtlərini pozmaqla törədilməsi. Bunlar da yüngülləşdirici ola bilər. 8. Cinayətin zərər çəkmiş şəxsin qanunsuz və ya əxlaqsız hərəkətlərinin təsiri altında və ya bu hərəkətlər nəticəsində qəflətən baş vermiş güclü ruh həyəcan vəziyyətində törədilməz affekt. Peki sən mənə söhürsən, mən sənə vurdum. Bakıda məsələ olubdur. Həyat yoldaşından yolda getdiyi yerdə. Mən danışmışam bunu sizə. İti fısqırdır qızın üstünə. Demək qız qabaqda gedir tələbə yoldaşlarından. Həyat yoldaşı da nişanısı deyir. Onun arxasında gəlir. Ədəbəşkən gördüyü, Azərbaycan kişisidir. İstəmir ki, qadınlara yaxın olar, söhbətlərinə müdaxilə edir. Arxada gəlir. Qabaqdan gələn bir ana balası, ərkön uşaq it gəzdirir. Fısqıdır qızdan üstə, qızlar qorxurlar. Oğlan yaxınlaşır, gəl, sən niyə bir tərbiyəsiz edirsən? Mənim yoldaşıma qarşı itin sahibi deyir ki, özü it kimi aparır. Cavan oğlandır. Deyir ki, mən istəsəm onun yumuşaq yerdən dişlədərəm. Belə deyəndə bu da əsəbləşir, kişidir. Qızlar eşitir hamısı bu sözü. Çıxadır bir dənə pısağı, bir dənə pısağı vurur. Ona da iki nəfər olur. İkinci, üçüncü, beşinci pısağı vurur. Başın kəsməyə də imkanı var, bunu eləmir. Bir dənə pısağı vurur ki, əlçək çıxıqda əlçək. Göz gəlir bunun üstünə. O lofluq elə güya. Bunlar idmançıdır, nədir? İç gəzdirir. Bu niyə ona cavab edir? İstəyir buna xox gələrlər. Bu da özü müdafiə etmək üçün bir dənə pısağı vurur və çıxır, qaçır. Adamı 15 liş verdilər. Niyə? Bizdən bu çıxmadım. Sən demə, itin mənim arvadımı üçün qısqıracaqsan, mən dur baxacaq, xoş qədətli eləyəcəm, pecərə verəcəm. O situasiyada bu maddəni tədbiq eləyib adama şərtə də vermək olardı ki, hamı dərs olsun ki, özü adam kimi aparın, ha, xalqın qadına qızı sataşmıyor, yox, ölərsiniz, bax, qanınız batar. Yox, adama iş verirlər. Gəncədə, mən bunu demişəm dəfələrində, bir qızın atası bir, deməli, alkoqolik olur, toydan çıxır içkili-içkili. Bu mətbuatı getmişdi mən xələşdə yatanda o vaxt, cəzəz ikənlər. Otur bir taksiyə, gətir evə. Taksi sürücüsünü məcbur eləyir adam. Gedə mənə vurax. Gəncədə o padisə. Bunlar çıxırlar yuxarı, içirlər təzədən. Bu toyda vurub hazırdır. Bu taksi sürücüsü də baxır görür ki, bu xoş qeyrətin biridir, içdi, asan itidir, yatdı. Çubun qızın zorluyur. Qızın zorlamaq istəyəndə qız özü müdafiə eləyir. Gəncəli qız. Sağ soxur, öldürür. Qıza yediriş verirlər. Qıza heykəl qoymaq əvəzinə ki, bu gəncədən olan bu qız namusun qorumaq üçün öldürüb onu təcavüz eləmək istəyəni. Yediriş verdilər qıza. İkinci bir hadisə Bakıda baş verir. Qonşu araqdan içir, gedir qonşudakı yaşayan dul qadına çıxışmaq istəyir. O da mətbətdən bıçaq soxur, bunu öldürür, 8-i də buna verirlər. Ay Azərbaycan xalqı, bununla Mehriban Əliyeva sənin qadınına mesaj göndərir ki, bax, ey, namusunu qorumaq 7-8 il azadlıqdan məhrum etməklə nəticələnir. Ha, səni zorlasa, sakit deyən, qoy səni zorlasınlar. Budur bu dövlətin, bu rejimin mahiyyəti budur. Bu Mehriban Əliyeva, İlham Əliyev cütlüyünün, Heydərizmin əxlaqı budur, bu. Anlaya bildinizmi? Adam öldürürlər. Yüzlərlə insanı məhv eləyiblər. 10 il, 12 il, 16 il. Eynən o vaxt elədiklərini təkrarlayırlar. Adını da qoyublar ki, kişilər ədalətli güya qərar qəbul edirlər. Siz öyrəsiniz. 59.18. Cinayətin zərər çəkmiş şəxsin qanunsuz və ya əxlaqsız hərəkətlərin nəticəsi barədində yaranmış yüksək ruh həyəcan vəziyyətində törədilməsi. Həmin şey dedim. Və 1.9. Fikir verin. Cinayətin anlaqlığı istisna etməyən psixi pozuntusu olan şəxs tərəfindən törədilməsi. Aydınlanması. 1.10. Şəxsin könüllü gəlib təqsirini boyuna alması. Mən bunu dəfələn dedim efirdən sizə. Cinayətin açılmasına,
onun digər iştirakçılarının ifşa edilməsinə, cinayet nəticəsində əldə edilmiş əmlakın axtarışına və tapılmasına fəal kömək göstərmə. Mən dostlar, bu tərtərdə cinayet törədənlərini hamıza bunu hatırlattım. Qohumları vasitəsilə, efir vasitəsilə, hamıza işitmişsiniz. Dəfələrlə dedim ki, kömək edin, əməkdaşlıq edin istindağından eləmədilər. Əksinə, bəlkə orada bu gündə Maisi müdafiə edir, Zakir müdafiə edir, Nəzmədri müdafiə edir. Sanki bizim balalarımız ölənlər insan deyil. Sağlıq olsun. 1.11. Cinayətin törədilməsindən bilə vasitə sonra zərər çəkmiş şəxsə tibbi və ya digər yardım göstərməklə onun həyat və sağlamlığına dəyə biləcək zərərin azaldılması. Burada dostlar, heç bir şey yoxdur. Amma bu bənddən Qasım Məmmədov əsasız istifadə etməyə çalışır. Bilə-bilə ki, hadisə yerinə həkimi çağırıblar, işkəncəni davam etdirmək, özünə gətirmək. Adamlar əksinə hospitalda döyüblər, işkəncə veriblər, aç saxlayıblar. Dirəşib Qasım Məmmədov yox, onların öldürmək niyyəti olsaydı həkim yetməzdilər. Mən də deyirəm ki, Qasım Məmmədov, mən 100 dənə həkimin nəzarət altında, nəzarət lom soğaram, sənə elektrik verərəm, səni öldürərəm. Ataram 3-cü mərtəbədən, deyirəm ki, onun həkim var burada. Mən sənə öldürmək istəməmişəm ki, mən sənə elə məzələ nədim elə bilər ki, bir atın bir göydə gəl, kürək vursunda sərinlə bir az. Olur mu belə? Zərər çəkmiş şəxsə, şəxslə və onun yaxın qohumu olan hüquqi varisi ilə barışıq əldə edilməz. Əsən vətənlər, mən efirdən dəfələrlə müraciət elədim ki, Bəhruz Novruzovun səhəti nə vəziyyətdədir? Zəhmət çəkin Qiyas Abbasova, Hikmət Həsənova, zəhmət çəkin gedin o adamı müalicə elətdirin. Elədilərmi? Yox, əksinə. Bir zərər çəkmişə də yardım eləmədi bunlar əksinə. Zərər çəkmişlər arasından ləyəqət və şərəflərin, namusların satan 4-5 gədə güdəni ələ alıb bundan, başqalarını yoldan çıxatmaq, ara vurmaq, parçalamaq istiqamətli iş apardılar. Bu bir daha sübut elədi ki, bunlar çox qorxulu və əxlaqsız cinayətkarlardır həm də. İnsan ki, bunların tərbiyəsi yoxdur, bu cinayət törədənlərin. 13. Cinayət nəticəsində dəymiş ziyanın könüllü olaraq tamamilə ödənilməsi və ya aradan qaldırılması. Yoxdur, bu da yoxdur. 14. Cinayət nəticəsində dəymiş ziyanın qismən ödənilməsi və ya ziyanın azaldılması ilə nəticələnmiş digər hərəkətlərin edilməsi. Dostlar, 59.2 cəza təyin edilərkən bu məcəllənin 59.1.1, 59.1.14 maddələrində göstərilməmiş başqa hallar da cəzanı yüngülləşdirən hal qismindən nəzərə alına bilər. Amma bu o hal ola bilər ki, o hal ağırlaşdırıcı hakimin nəzərə alınmasın qanunverici tərəfindən. Başa düşdünüz? 92 var ha, deyir ki, yuxarıda sadaladığımız 14 dənə yüngüləsizli hal var. Bundan başqa şeylərdə hakim nəzər ala bilər. Ola bilsin ki, qanunverici onu görə bilməyib. Amma mən hüquqşuna kimsə deyirəm ki, o hal nəzərə alına bilər ki, yüngüləsizli hal kimi. O hal ağırlaşdırıcı hal kimi qanunda nəzərdə tutulmamış olsun. Gəlin, baxa görək, ağırlaşdırıcı hal deyəndə nə nəzərdə tutulur? Lütfən. İzləyək, 61-ci maddə gedək. Deməli, yüngülləşli hal olanda cəzanı da istəyirəm biləsiniz. Bu məcəllənin 59.1.8, 1.11, 13-cü maddələrinin hər hansı birində nəzərdə tutulmuş bütün hallar mövcud olduqda və əgər cəzanı ağırlaşdıran hallar yoxdursa, təyin olunan cəzanın müddəti və ya həcmi bu məcəllənin xüsus hissəsinin müfaviq maddəsində nəzərdə tutulmuş daha ciddi cəza növünün son həddinin 4/3-dən artıq ola bilməz. Əgər göstərilən yüngülləşdirilər varsa, deyək ki, 12 il nəzərdə tutulan cəza varsa orada maksimum. Onun deyək 4/3-dən artıq ola bilməz. 12-nin 4/3-ü nə qədədir? 9. Düzdürmü? 9 ildən artıq verə bilməz. Amma gəlin, biz baxaq görək, ağırlaşdırıcı hallar hansılardır? Bu Bəkir Oruzova prokurorun dediyi yüngülləşdirici hal necə nəzərə alınır? Cəzanı ağırlaşdıran hallar aşağıdakılardır. 1. Cinayətlərin təkrar törədilməsi, cinayətlərin residivi. İndi mənə deyin, Bəkir Oruzovun əməlindərsən vətənlər.
Və tək onun yox ha, hamısının əməlində. Cinayətlərin təkrar törədilməsi var ya yox. Bir nəfəri öldürüb, birinə işkəncə verib, təkrar obisinə, təkrar, yüzlərlə adama. Yüzlərlə bu təkrarlanır bu. İki, cinayətin ağır nəticələri səbəb olması. Baxın, bir sadalıydı, mən bu ağırlaşdırıcı halları görün. Bu Bəkir Orucova ömürlüksüz düşmür. Cinayətin ağır nəticələri səbəb olması. Ağır nəticə var yoxsa yox? Bəkir Orucova onun bandasının əməllərində, Mayıs Bərxidarovun əməllərində var mı yoxsa? Mayıs həbs olunmuyub, qoyaq on qırağa, Bəkirdən anacaq. Ağır nəticə, ölüm var, var. Sağlamlığın çox ciddi şəkildə itirilməsi var, var. Əmək qabı itirilməsi var, var. Ailələrin dağılması var, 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 var. Hamısı var. Üç, cinayətin qabaqçıdan əlbir olmuş bir qrup şəxs mütəşəkkil dəstə və ya cinayətkar birlik tərəfindən törədilməsi. Verilən rəsmi iddiamda mütəşəkkil dəstənin üzvü kimi adamlar həbs olunublar. Var mı ağlaşdı? Var. Baxın hələ. Bir sayı ağırlaşdığı halların hələli üçü var. Dörd, cinayətin törədilməsində xüsusilə fəal iştirak etmə. Adam generaldır, gedir, gəlir, əmir verir, göstəriş verir, hadisə yerindədir. Dörd, beş, psixi pozuntulardan əziyyət çəkən və ya sarxoş vəziyyətdə olan şəxslərin, ha belə, cinayət məsuliyyətinə cəlb etməyə imkan verən, yaş həddinə çatmayan şəxslərin cinayət törətməyə cəlb olunması, bu yoxdur. Bəlkə də axtarsan, bu da var, ha. Aydın olacaqdır ki, bunlar biliblər ki, bu Cabir Qəhrəmanov psixi xəstədir, sənə maşı psixi xəstədir, bana istifadə edir, bunu bilmirik. Hələlik deyək ki, yoxdur, əlimizdə subut yoxdur. 6. Cinayətin milli, irqi və ya dini düşmənçilik, dini fanatizm, digər şəxslərin qanun hərəkətlərinə görə qisas almaq zəminində, tamam məqsədi ilə, əgər sahə alçaq niyyətləri daha belə, başqa cinayəti ört-basır etmək, onun törədilməsini asanlaşdırmaq məqsədi törədilməsi. Baxın, dördü var, bu beşi heç, altıncı da var. Necə var? Dostlar, mən şəxsən bugünlərdə bir dostumuzdan gələmişdi, mənə bir şey müzakirə edək ki, işkəncə görənlərin etnik tərkibi necədir? Burada əksəriyyəti türklərdir. Ona görə yox ki, bu adamlar şəxsən türklərə qarşı bunu törədirdilər. Bunların arasında bilirsiniz ki, talış da var, ləzgi də var, avar da var, öldürülən və işkəncə görənlərin arasında. Amma çoxluğu türkdür. Ona görə ki, biz sayca çoxuq. Ona görə ölən də, nə bilim, qalib gələn də, yaxşı adalan da, vəsrə çox gedənlər də çoxdur ki, olacaq. Çünki sayca türklər çoxdur ölkədə. Amma və lakin, burada törədilən cinayətin xarakterindən mən şübhələnmişəm. Əvvəla başqa etnik, deyək ki, azlıqlardan nisbətə baxanda həddən artıq azdır. Elə bir seçiblər burada. Məsələn, gözdən qatıblar bir nəfər Astaradan bir talış qardaşımızı, ya Balakəndən qalxdan bir avar bir ləzci qardaşımızı. Amma əksəriyyəti 99% türkdür. Amma fərq eləməz. Talışı da mənimdir. Avarı da mənimdir. Ləzgisi də mənimdir. Hamısı mənimdir. Burada Azərbaycan dövlətinə, Azərbaycan ordusuna qarşı bir şey törədilibdir. Tamam məqsədi var mı? Var. Nə qədər rüşvət yığıblar? Adamla çıxıb efət deyəcə, 50 min aldı məndən, 30 min aldı, 20 min satdı. Hələ Kamran Əliyev vecinə də deyilə danabaşı. Hələ bu episodları araşdıran yoxdur ki, əgər görək ki, şey, Xandar Vəliyev. Sən xeyr elə bu pulları yığmaz, nə bu cəmaatdan? Tamah niyyəti ilə bunu həm də törədirlər, baxın. Milli düşmənçilik, mən burada onu görürəm. Sonra qisas almaq zəminində. Bu sat ki var. Satın deməli, xidmətçi əskərləri Cəfər Seydovun başlığı altında. Bunlar həm də qisas alıblar, niyə? Çünki Vaqif Abdullayevin bizim efirdə dediyinə görə, və tək o deyox bunun bir adam dedi, o vaxtı deməli bizim ordu gedir, həm də taburu ya xüsus təyinatlar, alırlar bir məntəqəni, verirlər bunlara ki, saxlasınlar bu sata. O da qoyub qaçırlar. Və bunu bizim əskərdə danışırlar. Oradan intiqam almaq üçün. Və
Böyle amansızlık eləyirlər. Ama en vacibi, başka cinayeti ört-basdır etmək məqsədiyle. Talışın ve Sinsuanın yeniden Erməniyə necə qaytarılmasını ört-basdır eləmək üçün bu cinayeti, bu bizim uşaqlara işkəncə verib öldürməklə ört-basdır eləməyə çalışıblar. Bunu bir sürt eləmiş artıq. Var mı Bəkir Ozoğun əməlində bu ağırlaşdıracaq? Bu da var. 2-7-yə. Cinayetin təqsirkar üçün aşkar surətdə hamilə vəziyyətdə olan qadın, habir az yaşlı qoca və ya köməksiz vəziyyətdə olan və ya təqsirkardan asılı vəziyyətdə olan şəxslə qarşı tutur edilməsi. İndi soruşuram. Bu var yoxsa yox 1-7-ci? Baxın. Orada deyək ki, hamilə qadın söhbəti gedə bilməz. Az yaşlı yoxdur, qoca yoxdur. Köməksiz vəziyyətdə olan və ya təqsirkardan asılı vəziyyətdə olan. Bu adam generaldır. Bunlar hamısı bundan asılıdırlar. Eyni zamanda, mesela Yusuf Məmmədov, o Tovuzlu balası, Rəsmi Xanımın oğlu. Yusuf Məmmədova elə işkəncə verirlər. Onu salı köməksiz vəziyyətə. İfadələr var, zirzəmiyə sarılırlar. Əllər qolları bağlı, yüz sondururlar. İşkəncə verir. Adam köməksiz vəziyyətdədir. Heç kəs yoxdur. Vəkili yox, dədə yox, ana yox, heç kəs yoxdur. Mələdirlər uşağı. Uşağı nə istəyirlə dedirdirlər. Neymət Məmmədov gəlir hərbisi komanda, yalvarır ona ki, komanda apar məni, nə olur apar məni buradan. Adama işkəndə verilir, qoydur onun üzünə. Onun sözü ilə gətirilir, başqasını öldürürlər. Və bunlar hamısı Bəkir Oruzovdan asılı vəziyyətdədirlər. Var, var, ağır, hamısı ağırlaşdırdı bu əməlində. Niyə 12 il? Başa düşmədim, niyə? Buna ömürlük verilməlidir bu adama. Baxın, 8-ci. Cinayetin öz qulluq və ictimai borcunu yerinə yetirən şəxsə və ya onun yaxın qohumlarına qədər edilməsi. Var, yoxsa yox sizcə? Sizcə, Validə xanımın oğlu vətəni qorumasaydı, yəni öz qulluq vəzifəsini, borcunu yerinə yetirməsaydı orada, ona qarşı bu cinayet törədilərdimi? Rəvanə xanımın həyat yoldaşı, Rüstəm Ucaqvərdiyev, vətəni qorumasaydı, öz vəzifə borcunu yerinə yetirməsəydi, onu cinayət törədə öldürərdilərmi? Yox. Deməli, Bəkir Ozoğun və bandasının əməlində həm də bu ağırlaşdırıcı hal var. Fikir verin. 9. Cinayətin zərərçəkmiş şəxsə qarşı xüsusi amansızlıqla, o cümlədən əzab və işkəndə verilməklə törədilməsi. Buna şərhi təş var mı? Bunların hamısının əməlində bu da var. Ağırlaşdırıcı hal kimi. Bir dənə güzəş yeri yox deyə bunlara. 10. Cinayətin odlu silahdan, partlayıcı vasitələrdən və ya digər ümumi təhlükəli üsullardan və texniki vasitələrdən istifadə etməklə törədilməsi. Deməli, atəş açma olub, hikmət başlarının üstündən, vura-bura və təhlükəli üsul, ümumi təhlükəli üsul, burada demək ki, yoxdur elə şey. Amma texniki vasitələrdən istifadə etmək törədilməsi var. Elektrik vermək. Var mı? Var. Və dostlar, sizə bir şey deyim mən. Bunu mən niyə sizə bu bayaqdan oxuyuram? Prokuror işi istəyir Bəkir Ozova. Deyir ki, bunun generallığını nəzərə alın. Yüngülləşdirə hakimi. Halbuki, Cinayət Məcəlləsinin 61-ci maddəsinin 61.1.7-yə bir dənə baxın. Təqsirkardan asılı vəziyyətdə olan şəxsə qarşı tutur edilməsi. Bunun generallığı, ay kişi, gör, daş bu prokurorun başına. Bu prokuror bunu məhkəmə deyib, deyib ki, bunun vəzifəsini, generallığını, yüngülləşdirə hakimi nəzərə alın. Qanun deyib, bu ağırlaşdırıcı haldır. Qanun deyib ki, bu ağırlaşdırıcı haldır. Sən generalsan, səndən asılı vəziyyətdə olan adama qarşı bir cinayət törətmirsən. Bu necə yüngülləşdirə ola bilər, hə? Avara oğla avara. Sən qanmırsan ki, generalın törətdiyi cinayət daha ağır nəticələr verir. Sən qanmırsan ki, vəzifəli şəxs daha təhlükəlidir və buna ağırlaşdırıcı halların biri eləməz, o vəzifədə olan bunu eləməsidir. Deyək, generallığına yüngülləşdirə kimi nəzər alın. 11. Cinayətin fövqəladə və ya hərbi vəziyyət, təbii və ya digər ictimai fəlakət şəraitində belə kütləvi ixtişaşlar zamanı törədilməsi.
hərbi vəziyyəti törədilməyib. Baxın, 11 dənə hələli ağırlaşdıraq saymışam. Onu da Bəkir Ozan əməlində var. 12. Cinayətin hakimiyyət nümayəndəsinin xüsusi geyimlərindən, general rütbəsindən və ya sənədlərindən istifadə etməli törədilməsi. Prokuror deyir ki, bu gün güyəsiz hakimi istifadə edin. Nəzərə alın generallığını. Qanun deyir ki, xüsusi geyimlərdən istifadə edib. Bu adam bunu geyimidir, general geyimidir. 13. Cinayətin qulluq mövqeyinə və ya müqabiliyə əsasən təqsirkara göstərilən etimaddan istifadə etməklə törədilməsi. Birbaşa 61.1.13 bir generalın, bir hərbistə komandirinin, onun müavininin törətdiyi cinayət ağırlaşdırıcı hallardan biridir. Prokuror deyir ki, yox, siz bunu yüngüləsi hal kimi nəzərə alın. Məhkəmə deyir, hakimə. 61.2 cəza təyin edilərsə, bu vəzərlərinin filan-filan maddələrində göstərilməmiş hallar cəzanı ağırlaşdıran hal qismində nəzərə alına bilməz. Bu, təbii ki, qanunvericinin humanizm prinsipidir. Yəni, yüngülləşdirici hallara hakim nəsə ələb eləyə bilər, amma ağırlaşdırıcı hallara ələb eləyə bilməzsən, o yalnız qanunda nəzərdə tutulan. Dostlar, bir baxın, 13 növ var. 13 ağırlaşdırıcı hal var bizim cinayət məcəlləsində. 12-si də Bəkir Orucovda var. Yani demirəm ki, hamıcı oxudum, eşitdi zamanınız. 12-si də var bu adamda. Niyə bunu 12 iş verirsiniz? Başa düşmədim. Niyə ömürlük vermişsiniz? Adam öldürür, bey. Adam öldürür, bu yüzlərlə, minlərlə adamı işgəncə veribdir. Niyə ömürlük vermişsiniz bu adama? Əzizən vətənlər, əgər biz birləşim öz haqqımızı, hüququmuzu tələb eləməsək, bu adamla bilirsin, eynirlər. Bu baş verən hadisələr bir milləti and olsun Allaha üzünən ləyəqətə tüpürməkdir. Bu ədaləti, ədalət məhkəməsini, məhkəmə sistemini ələ salma, dolama, gülməkdir. Bu binamızda gülürlər sənə. Rəsmən sənə laq edirlər ki, mən istədiyimi eləyərəm sənə. Öldürərəm, zorlayaram, toka verirəm, arvadını, qızını zorlayaram gözün qabağında. Oğlu başıma Siriyə getməyə məcbur edərəm, hər şey edərəm. Sonra da tutaram yenə 3 il, 2 il, 5 il, 10 il yanından deyirəm, gedir, yenə vəsqiqat getdi. Bu xalq deyil. Minin bunu, nə izləyin? Bugün İlham Əliyevin arvadının sənə dediyi budur. Bu hökmlər ki var, bu işlər ki aparılır. Bütün bunların mahiyyəti bunu deyir sənə. Qərar səninkidir. Gələr sanınkidir, sən bunu yiyəsən, ya yemiyəsən. Eşdirsiniz məni, ya yiyəsən bu alçaqlarımı dediyini, ya da yemiyəsən, kiriyi, ləyəqəti qoyasın ortalığa ki, xeyr, mən sənin kimi alçağın dediklərinə boyun əyəsi deyiləm. Mən xalqam, mən millətəm, mən səndən intiqam alaram, qisasım alaram, mən səni hakimə tutmağı qoymaram. Aydındır, xalq olaraq ham öz mövqəyəm bildirməlidir. Bazar günü inşallah. Bu barədə danışarıq. Deyəsən, başımız qatışıb. 2 saat 18 dəqiqədir biz artıq efirdəyik. Gəlin, materiyal təqdim edeyim, dostlar. Bugünkü verişimiz adına görürsünüz. Qanunsuz əmrin qurbanları, nağrası qurbanları, o da söhbət kimdən gedir. Qanunsuz əmrin qurbanları deyəndə, mən Bəkir Orucovun özün də, əgər özünü ləyəqətlə aparsaydı məhkəmədə, deyəsən, o İntiqam Məmmədov var ya, orada onunla həbs olunan, İntiqam Məmmədov deyəsən, Yuxuşunas kimi bəzi şeyləri açıb danışır orada. Deyəsən, Azərbaycan xalqı üçün maraqlı deyil bizim bugünkü verişimiz. Elə mi? Baxış sayda. Azərbaycan görünür ki, yorulmuşsunuz. Yorulmuşsunuz, problem deyil. Yekunlaşdıraq. Yekunlaşdıraq. Mən bir dəmirə gözüm çıxdaşdı ki, cəmisi 1900 adam baxır bu. Dəyməz bu qədər vaxt itirməyə. Gecən seyrə qalsın, Allah mənd olun, özdə müğayət olun. Biz qalan materialları növbəti bazar günü təqdim edərik. Bazar günü saat 21:00-da görüşməm ümidi ilə. Sağlıqla qalın.